Elman Rüstəmov vəzifəsindən azad edildi. Rəhbərliyə yeni şəxs gətirildi. Milli Məclis Elman Rüstəmovu Mərkəzi Bankın İdarə Heyətinin üzvlüyündən azad edib. Bunu Parlamentin İqtisadi Siyasət Sənaye Sahibkarlıq Komitəsinin sədri Tahir Mirkişili deyib. Onun sözlərinə görə Elman Rüstəmov İdarə Heyətinin üzvlüyü ilə yanaşı İdarə Heyətinin sədrliyindən də gedəcək. Komitə sədrinin çıxışından sonra məsələ səsə qoyularaq qəbul edilib. Plenar iclasda Talih Kazımovun Azərbaycan Mərkəzi Bankı İdarə Heyətinin üzvü vəzifəsinə təyin edilməsi haqqında Milli Məclisin qərar layihəsi də müzakirəyə çıxarılıb. Məsələ səs verməyə çıxarılaraq qəbul edilib. Qeyd edək ki, Talih Kazımov bu vaxta qədər müxtəlif vəzifələrdə çalışıb. O, 2015-ci ildən Paşa Bankın İdarə Heyətinin sədri və baş icraçı direktor vəzifəsini icra edir.